Salam əziz şagirdlər, bizim bugünkü dərsimizin mövzusu tabeli mürəkkəb cümlələrdən biri olan zərflik budaq cümlələri haqqında olacaqdır. Sizə məlumdur ki, zərflik budaq cümlələrinin bir neçə növü vardır. Onlardan isə dilimizdə ən çox işlənən və başlıca olanları aşağıdakılardır. Tərzi hərəkət budaq cümləsi, zaman budaq cümləsi, yer budaq cümləsi, kəmiyyət budaq cümləsi, səbəb budaq cümləsi, məqsəd budaq cümləsi. Nəzərinizə çatdırıram ki, dilimizdə zərflik budaq cümləsinin bunlardan başqa da növləri də vardır. Yeri gəldikcə onlar haqqında sizlərə məlumat verəcəyik. Amma bizim bugünkü dərsimizin mövzusu tərzi hərəkət budaq cümləsi olacaqdır. Bəs nədir tərzi hərəkət budaq cümləsi? Elə isə gəlin dərsimizə diqqətlə qulaq asaq. Tərzi hərəkət budaq cümləsi baş cümlədəki hərəkətin tərzini, icra vəziyyətini bildirir. Bir daha xatırladırıq. Tərzi hərəkət budaq cümləsi baş cümlədəki hərəkətin tərzini, icra vəziyyətini bildirir. Tərzi hərəkət budaq cümlələrində baş cümlədəki elə, belə, o cür, qəlib sözləri fiil xəbərə aid olur və budaq cümlədə onu izah edir. Demək, bizim tərzi hərəkət zərflik budaq cümlələrinin baş cümləsində elə, belə, o cür qəlib sözləri işlənir və bunlar adətən fiil xəbərə aid olur. Budaq cümlə də məhz bu qəlib sözlərdən birini izah edir. Nümunəmizə diqqət yetirək, belə danışma, səndən inciyərlər. Gördüyünüz kimi, baş cümlə birinci gəlib, buradakı belə sözü əvəzlik qəlib funksiyasını yerinə yetirir, yəni və yaxud qəlib söz funksiyasını yerinə yetirir. Danışma sözü isə baş cümlədəki bizim fiil xəbərimizdir. Məhz zərflik budaq cümləsi də buradakı əvəzlik qəlib izah edir, yəni bizim nə cür danışmamalı olduğumuzu izah edir və ona izah verir. Belə danışma, səndən inciyərlər. Demək, bizim o cür danışmalıyıq ki, bizdən inciməsinlər. Və yaxud elə yazmışsan ki, heç nə oxumaq olmur. Burada da elə sözü əvəzlik qəlib funksiyasını yerinə yetirə bilir. Yazmışsan sözü baş cümləmizin fiil xəbəridir. Və ikinci tərəfdə gələn budaq cümlə, bu da baş cümlədəki hərəkətin tərzini, icra vəziyyətini bildirir. Yaxud üçüncü nümunəmizə diqqət yetirək, uşaqlar bu adama elə baxırdılar ki, yenə burada da birinci tərəf baş cümlədir, uşaqlar bu adama elə baxırdılar. Burada elə sözü əvəzlik qəlib funksiyasını yerinə yetirib, əvəzlik qəlib funksiyasını yetirib və baxırdı sözü cümləmizin fiili xəbəridir. Yenə budaq cümlə, bütün bu hadisələrə səbəbkar odur, budaq cümləsi baş cümlədəki hərəkətin icra tərzini, vəziyyətini bizim üçün aydınlaşdırır. Çünki burada əvəzlik qəlib elə baxırdı ki, cümləmizin tərzi hərəkət zərfiyi olsa da, o baş cümlədəki feyli izah etmir, yalnız budaq cümlə baş cümlədəki feylin necə baxırdığını, necə baxmalı olduğunu izah edir. Əziz şagirdlər, onu da qeyd edək ki, tərzi hərəkət budaq cümləsi dediyimiz kimi adətən baş cümlənin feyli xəbərinə aid olur və baş cümlədə işlənmiş elə belə işarə əvəzliklərin mənasını izah edir. Biz bayaq dedik ki, bu cür elə belə bu tipli sözlərə biz həm də əvəzlik qəlib deyə bilirdik. Məlumunuz olsun ki, yenə bir daha təkrar edirik ki, işarə əvəzlikləri baş cümlə işlənərkən əvəzlik qəlib adlanır və necə nəcür suallarının birinə cavab verir. Əgər biz bayaqçı cümlələrimizi xatırlasaq, bayaqçı cümlələrimizdə işlənən elə belə əvəzlik qəlib sözləri məhz necə nəcür suallarına birinə cavab verirdi. Bəzən tərz hərəkət budaq cümləsinin əvvəlində elə bil, güya, sanki, deyəsən modal sözləri işlənir və budaq cümlənin bu növü müqayisə məzmununa malik olur. Demək, biz bir daha xatırladırıq ki, tərzi hərəkət budaq cümləsinin əvvəlində. Demək, elə bil, güya, sanki, deyəsən sözləri baş cümlənin tərkibində yox, budaq cümlənin əvvəlində işlənir və bu zaman budaq cümlənin bu növü müqayisə məzmununa malik olur. Çünki sizin modal sözlərdən də bildiyiniz kimi elə bil, güya, sanki, müqayisə bildirən, müqayisə məzmunlu modal sözləridir. Nümunələrə diqqət yetirək. Cavan oğlan elə oxuyurdu ki, gördüyünüz kimi, bura baş cümlədə artıq bizim baş cümləmiz bitib. Elə bil bülbül cəhcəh vururdu. Gördüyünüz kimi, bülbül cəhcəh vururdu. Məhz elə bil müqayisə bildirən modal sözü, bülbül cəhcəh vururdu budaq cümləsinin əvvəlində işlənib. Gördüyünüz kimi, baş cümlə bitib, budaq cümlədir. Budaq cümlənin qarşısında elə bil müqayisə məzmunu modal sözü işlənib. İndi diqqət yetirək. Cümləmizdən də aydın görünür ki, bülbülün cəhcəh vurmağı ilə oğlanın oxumağı müqayisə edilir. Biz də məhz bunu deyirdik ki, elə bil, sanki, deyəsən tipli sözlər işlənəndə budaq cümlə müqayisə məzmununa malik olur. Yaxud da ikinci nümunəmizə diqqət yetirək, başı o qədər ağırlaşmışdı ki, sanki çiyinlərində ağır bir yük vardı. Yenə diqqət yetirək, başı o qədər ağırlaşmışdı baş cümlədir, birinci gəlib.
çiyinlerinde ağır bir yük var idi. Budaq cümlədir. İkinci gəlib. Budaq cümləmizin qarşısında sanki müqayisə məzmunlu modal sözü işlənib. Və bu zaman başın ağırlaşması ilə çiyinlerinde ağır bir yükün olduğu müqayisə məzmunu daşıyır. Əziz şagirdlər, biz qeyd etdik ki, tərzi hərəkət budaq cümlələri daha çox baş cümlədəki feyli xəbər aid olubunu izah edir. Lakin dilimizdə tərzi hərəkət budaq cümlələrin elə növü var ki, bu zaman budaq cümlə baş cümlədəki feyli xəbər yox, ismi xəbərə aid olub, onu izah edərək aydınlaşdırır. Nümunələri diqqət etirsək, bunu aydın şəkildə görə bilərik. Hava elə soyuq idi ki, gördüyünüz kimi baş cümlə bitdi. Artıq, əgər bayaqcı cümlemizdə danışırdı, baxırdı, eşidir tipli sözlərdən istifadə edirdisə və onlar feyli xəbər sayılırdısa, indi isə diqqət etsə, soyuq idi sözü cümlemizin ismi xəbəridir. Demək, ətrafdakı hər şey donmuşdu budaq cümləsi baş cümlədə ki, feyli xəbər yox, məhz işlənən ismi xəbəri izah edib. Yəni, hava nə dərəcədə soyuq idi? Ətrafdakı hər şey donmuş şəkilə çatana qədər. Demək, gördüyünüz kimi tərif özünü doğruldur, qaydamız özünü doğruldur, dərəcə çalarına malik olur. Hava elə soyuq idi ki, ətrafdakı hər şey donmuşdu. Hava nə dərəcədə soyuq idi? Ətrafdakılar hər şeyi donduracaq dərəcədə soyuq idi. Yaxud da digər nümunəyə baxaq, elə fərasətlidir ki, gözdən tük çəkir. Elə fərasətlidir ki, cümləsi baş cümlədir, birinci işlənib. Gözdən tük çəkir cümləsi budaq cümlədir. Məlumdur ki, budaq cümlə baş cümlədəki xəbəri izah edəcəkdir. Amma digər nümunələrdə, əksər nümunələrimizdə budaq cümlə baş cümlədəki feyli xəbəri izah edirsə, burada yenə budaq cümlə fərasətlidir ismi xəbərini izah edir. Fərasətlidir, necədir? İsmi xəbərini izah edir. Və təbii ki, nə dərəcədə fərasətlidir sualına daşıyacaq, gözdən tük çəkə biləcəyi dərəcədə fərasətlidir. Əziz şagirdlər, biz mübtədə, təyin, tamamlıq, xəbər budaq cümlələrində bildirmişdik ki, bu budaq cümlələrdə adətən baş cümlə birinci, budaq cümlə ikinci gəlir. Tərzi hərəkət budaq cümləsində adətən belədir. Yəni, tərzi hərəkət budaq cümlələrində də adətən baş cümlə birinci, budaq cümlə ikinci gəlir. Adətən budaq cümlə baş cümləyə iki tabirlik bağlayıcısı ilə bağlanır. Nümunələrə baxaq. Adi nişanı elə yazmışdı ki, hamı bəyəndi. Gördüyünüz kimi budaq cümlədir, hamı bəyəndi. O baş cümləyə tabidir. Adi nişanı elə yazmışdı. Baş cümlədəki yazmışdı feyli xəbər qaranlıqdır. Budaq cümlə onu izah edir və budaq cümləmiz burada baş cümləmizə iki tabirlik bağlayıcısı ilə bağlanmışdır. Bağlanaraq baş cümlə birinci, budaq cümlə ikinci gəlir. Yaxud da elə danışırsan ki, elə tərzi hərəkət zərfidir. Əvəzlik qəlif funksiyasını yerinə yetirir burada. Və o danışırsan feylini izah edir. Lakin danışırsan feylini tam şəkildə izah edə bilmir. Danışırsan feylini tam şəkildə budaq cümlə izah edir. Elə bil hər şeydən xəbərdarsan budaq cümlə yenə ikinci gəlib və baş cümləmizə yenə də iki tabirlik bağlayıcısı ilə bağlanmışdır. Lakin dilimizdə tərzi hərəkət budaq cümləsində elə növləri var ki, elə tipləri var ki, bu zaman budaq cümlə baş cümlədən öncə gəlir. Əgər sizin xatirinizdədirsə, bu qaydaya mübtəda, xəbər, təyin və tamamlıq budaq cümlələrində də rast gəlmişdik. Budaq cümlənin birinci gəldiyi nümunələrdə adətən budaq cümlə baş cümləyə daha iki tabelik bağlayıcısı yox, məlumdur ki, bağlayıcı sözlərlə bağlanacaq. Yenə xatırladırıq, bağlayıcı sözləri biz morfologiyada adətən sual əvəzlikləri kimi tanıyırdıq, onlar sintaksdə isə artıq bu funksiyanı yerinə yetirirlər. Və bu bağlayıcı sözlər daha çox necə, nə cür, necə ki, hər necə tipli sözlərdən ibarətdir. Baş cümlədə isə ona əvəz olaraq qarşılıqlı söz işlənir. Bu qayda digər budaq cümlələrdə də öz əksini tapmışdır. Diqqətlə baxaq, necə demişdiniz, eləcə də yerinə yetirdik. Baxaq, bu dəfə artıq budaq cümləmiz birincidir. Siz görürsünüz, bu budaq cümlənin simvoludur. Budaq cümlə birinci gəlib. Necə demişdiniz, o artıq baş cümləyə bağlayıcı sözlə bağlanıb, necə sözü ilə. Baş cümləmiz ikinci tərəfdə işlənib, eləcə də yerinə yetirdik. Necə eləcə, necə bağlayıcı sözünə qarşılıq olaraq baş cümlədə eləcə sözü işlənib və budaq cümlə baş cümləyə gördüyünüz kimi necə sözü ilə bağlanıb. Yaxud necə istəyirsən elə də yaşa. Burada da budaq cümlə birinci gəlib, necə istəyirsən, baş cümlə ikincidir, elə də yaşa. Budaq cümlədə işlənən necə bağlayıcı sözünə əvəz olaraq baş cümlədə elə də qarşılıqlı sözü işlənmişdir. Və bu nümunələrin hər ikisində də qeyd etdiyimiz kimi budaq cümlə birinci, baş cümlə ikinci gəlmişdir.
Əziz şagirdlər, bundan öncəki budaq cümlələrində, keçdiklərimiz budaq cümlələrində hər biri sadə cümlə, sadələşib sadə cümlə şəklində ifadə oluna bilirdi. Tərzi hərəkət budaq cümlələrdə sadələşə bilir və bu zaman onlar artıq 1-2 qrammatik əsasa yox, 1 qrammatik əsasa malik olurlar. Məsələni necə başlamışdılarsa, eləcə də qurtardılar. Diqqət yetirək, budaq cümlə birinci gəlib, məsələni necə başlamışdılarsa, eləcə də qurtardılar. Burada necə bağlayıcı sözdür? Budaq cümlə, baş cümləyə bu sözlə bağlanıb. İkinci tərəfdə eləcə də qarşılıqlı sözdür, bəyək xatırlatdığımız kimi. Budaq cümlə birinci gələrkən onda bağlayıcı söz olur. Bu zaman baş cümlə ikinci gəlir və onda qarşılıq bir bildirən söz olur. İndi isə bu cümlənin sadələşmiş formasına diqqət yetirək. Məsələni başladıkları kimi də qurtardılar. Gördüyünüz kimi artıq bu cümlə sadə cümlədir. Çünki bu cümlənin iki yox, yalnız bir qrammatik əsası var. O da qurtardılar feili xəbəridir. İndi isə tərzi hərəkət budaq cümləsi ilə bağlı tapşırıqlara diqqət edirək. Tapşırıq bir də deyilir ki, baş cümləyə bağlayıcı sözlərlə bağlanan tərzi hərəkət budaq cümlələrini müəyyənləşdirin. Demək, bizim üzərimizdə iki iş var. Birincisi, tərzi hərəkət budaq cümlələrini müəyyənləşdirmək lazımdır. İkincisi, hansı tərzi hərəkət budaq cümləsinin məhz bağlayıcı sözlərlə bağlanaraq işləndiyini göstərmək lazımdır. Yenə xatırlatmaq lazımdır ki, burada bağlayıcı sözlə bağlanarkən təbii ki, budaq cümlələr birinci, baş cümlələr ikinci gələcəkdir. Məhz çalışmanı həll edərkən də bunu mütləq nəzərə almaq lazımdır. Ay kəndi elə işıqlandırmışdı ki, elə bir gün çıxmışdı. Gördüyünüz kimi budaq cümlə baş cümləyə iki tabellik bağlayıcısıyla bağlanıb. Və tərzi hərəkət budaq cümləsi əgər baş cümləyə iki tabellik bağlayıcısıyla bağlanıbsa, onda baş cümlə birinci, budaq cümlə ikinci gəlir. Burada tərzi hərəkət budaq cümləsi olsa da baş cümlə birincisidir. Burada elə əvəzlik qəlibdir və o işıqlandırmışdır feilini izah etməyə çalışır. Məsələ elə böyümüşdü ki, artıq yuxarılar da bundan xəbər tutmuşdu. Yenə burada da baş cümlə birincisidir. Budaq cümlə baş cümlə iki tabellik bağlayıcısıyla bağlanıb. Burada işlənən elə sözü yenə əvəzlik qəlib funksiyasını yerinə yetirib və o böyümüşdü feili xəbərini izah edir. Budaq cümlə ikinci gəlib. Üçüncü cümləmizə diqqət yetirək. Kim necə istəyirdisə, eləcə də yaşayıb işləyirdi. Gördüyünüz kimi artıq burada budaq cümlə baş cümləyə necə bağlayıcı sözlə bağlanaraq birinci gəlmişdir. Çünki izah tələb eləyən yaşayıb işləyirdi. Necə yaşayıb işləyirdi? Necə istəyirdisə o cürdə yaşayıb işləyirdi. İzah tələb edən tərəf baş cümlədir. O ikinci gəlib bağlayıcı sözlə necə bağlayıcı sözlə budaq cümlə baş cümləyə bağlanıb və əvəzinə baş cümlədə ona uyğun olaraq eləcə də qarşılıqlı sözü işlənmişdir. Dördüncü nümunəyə diqqət yetirək. Mən o zaman kəndə çatdım ki, artıq hamı öz evinə çəkilmişdi. Əziz şagirdlər, bu cümləmiz ümumiyyətlə tərzi hərəkət budaq cümləsi deyil. Zaman budaq cümləsidir və iki tabellik budaq cümlə baş cümləyə iki tabellik bağlayıcısı ilə bağlanmışdır. Beşinci cümləyə diqqət yetirək. Qurban nə cür demişdisə, Mirzə də məktubu elə yazmışdı. Burada baş cümləmiz Mirzə də məktubu elə yazmışdı, çünki izah tələb edən tərəfdir baş cümlə. Sual da məhz baş cümləyə verilir. Baş cümləyə hansı sual verilirsə, baş cümlə hansı cümlə cünün sualını daşıyırsa, budaq cümlə də onun adı ilə adlandırır. Mirzə də məktubu elə yazmışdı. Necə? Elə. Demək, buradakı qarşılıqlı söz necə sualına cavab verir və o feil xəbərlə əlaqələndirildiyi üçün birbaşa artıq zərflik budaq cümləsi sayılır. Və gördüyünüz kimi budaq cümlə baş cümləyə nə cür bağlayıcı sözü ilə bağlanaraq birinci gəlmişdir. Demək, tapşırığımızın düzgün cavabı 3 və 5-ci bəndlərdədir. B variantı artıq tapşırığımızın düzgün cavabı sayılacaqdır. İndi isə tapşırığı diqqət yetirək, verilmiş tabeli mürəkkəb cümlələri sadələşdirin. Əziz şagirdlər, burada bizim öncə keçdiyimiz dərslərin hər birinə bir cümlə, nümunə kimi bir cümlə verilmişdir. Yəni, burada 5 cümlənin hər biri mübtədə budaq cümləsidir, biri xəbər budaq cümləsidir, biri təyin, digərləri isə uyğun olaraq tamamlıq və tərzi hərəkət budaq cümləsidir. Bu tipdə verməkdə məqsədimiz odur ki, həm öncəki dərsləri unutmayasınız, bir daha o dərslərə qayıdaraq o dərslərlə tanış olasınız, xatırlayasınız, təkrarlayasınız, həm də ki, bu cümlələri sadələşdirməyə çalışasınız. Bilirsiniz ki, budaq cümlələri sadə cümləyə çevirərkən biz müəyyən bağlayıcı vasitələri, yaxud əvəzlik qəlibləri və yaxud qarşılıqlı sözləri ixtisar etməliyik. Bundan ötürü siz sadələşdirmək qaydaları ilə bir daha tanış olmaqdan ötürü əvvəlki dərslərdən olan mübtəda, təyin, tamamlıq və xəbər budaq cümlələrinə
lazım olsa bir daha nəzər yetirə bilərsiniz. Çünki o cümlələrin hər birinin sadələşmiş forması üçün orada sizin üçün nümunələr verilib və o nümunələrin izahı da verilmişdir. Eləcə də nümunədəki tərzi hərəkət budaq cümləsində də uyğun olaraq dərsimizin ortasında bir cümlə verib, onun üzərində sizin üçün ətraflı şəkildə izah etmişdik. Və bu çalışmanı sizin müstəqil ev şəklində işləməyiniz nəzərdə tutulmuşdur. İnanırıq ki, çalışmamızın öhdəsindən layiqincə gələcəksiniz. Əziz şagirdlər, bizim bugünkü dərsimiz bu qədər. Gələn dərslərimizdə görüşənədək.